Salam, hər vaxtınız xeyir. Dostlar və dəyərli izləyicilər, xoş gördük hər birinizi. Xırdalan şəhərində Heydər Parkın aşağı hissəsində, dəyərli izləyicilər, 6 mərtəbəli binanın 3-cü mərtəbəsində sənəd qupça, dəyərli izləyicilər, tam əşyalı satılır mənzilimiz. Burada yerləşir hamam otağımız. Yer bahalı qranit daşlardan istifadə olunub. Yer isti pol isti döşəmədir, dəyərli izləyicilər. Burada yerləşir mətbəx. Mətbəxdən eyvana çıxış var. Nə görürsünüz çəkilişdə, hamısı qalır. Ev yiyəsi paltarını götürür, çıxır. Burada yerləşir yataq otağımız. Qazı, su, işığı, interneti var. Məktəbə, bağçaya yaxın, yola yaxın. Kombi radiatorlar qoyulub. Bina yaşayışlı binadır. Binada yaşayış var, dəyərli izləyicilər. Burada yerləşir qonaq otağımız. Qanuni iki otaqlıdır. Hər bir otağın müstəqil pəncərəsi var. Dəyərli izləyicilər, şəxsi bir adamındır. Təcili olaraq satılır. 56 kvadrat, qiymət 95 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub, ev yiyəsi endirim edir, dəyərli izləyicilər. Çox gözəl mənzildir. Birinci növbədə sənəd çıxarış qupçadır. Dəyərli izləyicilər, Heydər Parkın aşağısında, yola, məktəbə, bağçaya yaxın, Araz marketə yaxın, 119 nömrəli marşrut binanın 20 metrindən keçir. Bu cür mənzili əldən buraxmayın, elanda olan nömrə ilə əlaqə saxlayın. Dəyərli izləyicilər, profildə nömrəmiz var. Yeni mənzillər, həyət evləri təqdim edəcəm. Çox sağ olun, təşəkkür.